Ölkə və dünya gündəmindən təqdim edəcəyimiz xəbərlər bu qədər. İndi isə efirdə asan vaxtı. Canlı bağlantıda lisenziyaların verilməsindən danışacaq. Suallarımızı asan xidmətin əməkdaşı Xədicə Osmanova cavablandıracaq. Xədicə xanım, xoş gördük. Hər vaxtınız xeyir olsun, Könül xanım. Xədicə xanım, mövzu ilə bağlı belə bir sualım var sizə. Lisenziyaların verilməsi xidməti hansı asan xidmət mərkəzlərində həyata keçirilir və hazırki statistika necədir? İlkin olaraq nəzərinizə çatdırım ki, hal-hazırda 15 asan xidmət mərkəzi və 2 asan kommunal mərkəzi Respublika üzrə fəaliyyət göstərir və bu mərkəzlərdə 11 dövlət orqanı və digər özəl şirkətlərə məxsus olan 300-dən çox xidmət həyata keçirilir. Bu dövlət orqanlarından biri də İqtisadiyyat Nazirliyidir, hansı ki bu nazirlik tərəfindən asan xidmət mərkəzlərində lisenziyaların verilməsi xidməti həyata keçirilir. Bu xidmətlə bağlı deməli, vətəndaşlar 5 saylı Bakı Asan Xidmət Mərkəzinə müraciət edə bilərlər. Bakı üzrə, eyni zamanda regionlar üzrə Gəncə, Sumqayıt, Sabirabad, Bərdə, Quba, Qəbələ, Masallı, Mingəçevir, İmişli və Şəki Asan Xidmət Mərkəzlərində müraciət edə bilərlər. Və statistikaya əsasən bu xidmətlərlə bağlı, yəni lisenziyaların verilməsi xidməti ilə bağlı Asan Xidmət Mərkəzlərinə ümumilikdə 51.771 müraciət daxil olub. Asan xidmət mərkəzlərində hansı növ lisenziyalar verilir? Bununla da bağlı istərdim qısaca bir məlumat verəsiniz. Asan xidmət mərkəzlərində müxtəlif növ lisenziyalar təqdim olunur. Onların bir neçəsini qeyd edəcəm. Özəl tibb fəaliyyəti, əczaçılıq fəaliyyəti, əczaçılıq fəaliyyəti ilə bağlı dərman vasitələrinin istehsalı, topdan satışı, pərakəndə satışı, daha sonra tikinti quraşdırma işləri ilə bağlı tikintisinə icazə tələb olunan bina və qurğuların tikinti quraşdırma işləri, tikintisinə icazə tələb olunan bina və qurğuların mühəndis axtarış işləri, layihələndirilməsi, həmin bu xidmətlərin, daha sonra rabitə xidmətləri, təhsil fəaliyyəti, fərdi ovçuluq bağlı olan lisenziya növləri həyata keçirilir və bu lisenziyalar üçün həm fiziki şəxslər, həm də hüquqi şəxslər müraciət edə bilirlər. Qeyd edim ki, asan xidmət mərkəzlərində bu xidmətlərlə bağlı dövlət rüsumu haqqında qanunla müəyyən olunan qaydada ödəniş, yəni tələb olunur və bu rüsumlar asan xidmət mərkəzlərində olan bank vasitəsindən həyata keçirilə bilər. Xədicə xanım, bəs ən çox müraciət edilən lisenziya növləri hansılardır və həmin lisenziya növlərinə aid ümumi sənəd siyahısı necədir? Ümumilikdə, yəni qeyd etdiyimiz kimi ümumi 51.771 müraciət daxil olub, amma bunlardan daha çox tikinti quraşdırma ilə bağlı olan lisenziya növlərinə və həmçinin özəl tibb fəaliyyəti ilə bağlı olan belə deyək, lisenziya növlərinə müraciət daha çox olur digərlərinə nisbətdə. Və mən ilkin olaraq sizə özəl tibb fəaliyyəti ilə bağlı olan sənədləri qeyd eləyəcəm. Əvvəla onu qeyd edeyim ki, bu lisenziyaların verilməsi, yəni etibarlılıq müddəti müddətsiz olur. Müddətsiz olaraq təqdim olunur fiziki və hüquqi şəxslərə və bununla bağlı müraciət edə bilər həm fiziki şəxs, həm hüquqi şəxs. Bununla bağlı tələb olunan ərizədə həm fiziki şəxsə, yəni fiziki şəxs müraciət edirsə fiziki şəxsə aid məlumatlar, hüquqi şəxs müraciət edirsə hüquqi şəxsə dair məlumatlar qeyd olunur. Bundan əlavə sənədə, yəni ərizəyə əlavə olunan sənədlər var ki, hansı ki hüquqi şəxsin dövlət qeydiyyatı haqqında şəhadətnamədir, ərizəçinin vergi orqanları tərəfindən uçota alınması barədə sənəddir, ərizəçinin həmin bu ərizədə göstərilən obyektlər üzərində mülkiyyət hüququnu təsdiq edən sənədlərdir, hansı ki bu sənədlər ola bilər icarə müqaviləsi, istifadə edar müqavilə, mülkiyyət hüququnu təsdiq edən sənəd kimi çıxarış, yəni bu sənədlər təqdim oluna bilər. Eyni zamanda tibb fəaliyyəti üçün nəzərdə tutulan avadanlıqların normativ texniki tələblərə uyğun olması barədə standartlaşdırma və metrologiya idarəsinin təsdiq edici sənədi təqdim olunmalıdır. Tibb xidməti göstərən şəxslərin müvafiq ixtisasa malik olmalarını və bu ixtisas üzrə həkimlər üçün 5 ildən, orta tibb işçiləri üçün isə 3 ildən az olmayaraq iş stajına malik olmalarını təsdiq edən sənədlər təqdim olunmalıdır. 5 il müddətində praktik tibb və əczaçılıq fəaliyyəti ilə məşğul olmaq hüququnu təsdiq edən və forması Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən təsdiq olunan sertifikasiya şəhadətnaməsi təqdim olunur və son olaraq dövlət rüsumunun ödənilməsi barədə sənəd təqdim olunur ki, bu da öncə qeyd etdiyim kimi rüsum, yəni asan xidmət mərkəzləri daxilində bankda ödəndiyinə görə həmin sənəd bank vasitəsilə təqdim olunur. İkinci xidmət növü isə hansı ki daha çox müraciət olunanlardan tikinti quraşdırma ilə bağlı belə deyək, xidmətdir. Bunun üçün də yəni eyni qaydada həm fiziki şəxslər, həm də hüquqi şəxslər müraciət edə bilər. Ərizədə olan məlumatlar yenə özəl tibb fəaliyyətində olduğu qaydada eynidir. Yəni həm fiziki şəxsə dair məlumatlar, həm də hüquqi şəxsə dair məlumatlar qeyd oluna bilər. Bundan əlavə hüquqi şəxsin dövlət qeydiyyatı haqqında şəhadətnamə, ərizəçinin yenə vergi orqanları tərəfindən belə deyək, uçota alınmasını təsdiq edən sənəd, ərizədə qeyd olunan obyektlərdən hər biri üçün
mülkiyyətçinin mülkiyyət hüququnu təsdiq edən sənəd, ərzəkçinin ştatında olan 5 mütəxəssisin müvafiq ixtisasa malik olmasını təsdiq edən sənədlər, ərzəkçinin müvafiq işləri aparması üçün maddi texniki bazaya, daha sonra o cümlədən binalara və qeyri-yaşayış sahələrinə, tikinti avadanlıqlarına və s. malik olmasını təsdiq edən sənədlər təqdim oluna bilər ki, hansı ki bu həmin sənədlər arayış formasında ərzəkçinin özü tərəfindən tərtib olunur və təsdiq olunur həmçinin. Ərzəkçinin görülən işlərin keyfiyyətinə nəzarət sisteminə malik olması barədə arayış yenə bu da ərzəkçinin özü tərəfindən tərtib və təsdiq edilir və ərzəkçinin ölçü vasitələrinin və cihazlarının standartlara uyğunluğunu və yararlılığını təsdiq edən sənədlərin sürəti təqdim olunur. Eyni zamanda yenə dövlət rüsumunun ödənilməsi barədə sənəd yenə də asan xidmət mərkəzi daxilində bank vasitəsilə həyata keçirilə bilər və yenə də qeyd etdiyim kimi bu xidmətlərin, yəni lisenziyanın verilməsi qüvvədə olma müddəti müddətsiz olur. Aydındır, təşəkkür edirəm ətraflı cavablara görə. Qeyd edim ki, bizimlə canlı bağlantıda asan xidmətinə əməkdaşı Xədicə Osmanova idi. Saat 12 olan xəbərlər bunlardan ibarət idi. Xəbər buraxışımızdan sonra iqtisadiyyatda baş verən yeniliklərlə bağlı verilişlərimiz olacaq. Sizinlə xəbərlərin növbəti buraxışlarında yenidən görüşəcəyik. Hələlik.